Prezident Volodymyr Zelenski Rusiyanın Ukraynanın kimyəvi və ya bioloji silahlarla müharibəyə hazırlaşdığına dair ittihamını rədd edib. Və Britaniyanın baş naziri Boris Johnson isə Rusiyanın Ukraynanın kimyəvi və ya bioloji silahlarla müharibəyə hazırlaşdığına dair ittihamını növbəti hücum üçün bəhanə kimi dəyərləndirib. Rusiya Xerson vilayətində administrativ polis rejimi qurmağa cəhd göstərir. Ələ keçirdiyi bütün ərazilərdə fəal təbliğat kampaniyasına başlayıb. Rostov vilayətində islah əmək müəssisələrində məhbuslara amnistiya qarşılığında Ukraynada döyüşmək təklif olunur. Ukrayna Müdafiə Nazirliyi son vəziyyəti şərh edərkən belə deyib. Məlumatda Ukrayna silahlı qüvvələrinin hücum əməliyyatlarının qarşısının alındığı da vurğulanıb. Müdafiə qüvvələri sırasına 100 minə qədər könüllü qoşulub. Xaricdə yaşayan 200 min Ukraynalı isə vətənə qayıdaraq ordu sıralarına qatılmaq üçün müraciət edib. Rusiyanın Ukraynanın kimyəvi və ya bioloji silahlarla müharibəyə hazırlaşdığına dair ittihamları da cavabsız qalmayıb. Prezident Volodymyr Zelenski deyilənlərin əsassız olduğunu bildirib. Qeyd edək ki, Rusiya iddiaları müzakirə etmək üçün BMT Təhlükəsizlik Şurasının iclasını çağırıb. Мы адекватные люди. Я президент адекватной страны. Biz ağlı başında insanlarıq. Mən normal ölkənin prezidentiyəm və ağıllı adamam. İki övlad atasıyam. Torpağımızda heç bir kimyəvi və ya hər hansı digər kütləvi qırğın silahı hazırlanmayıb. Bunu bütün dünya bilir. Siz bunu bilirsiniz. Əgər bizə belə bir qarşılıq versəz, ən ağır sanksiyayla cavabını alacaqsınız. Sanksiyonlu ответ. Rusiya Ukraynanın kimyəvi və ya bioloji silahlarla müharibəyə hazırlaşdığına dair ittihamını bəhanə gətirərək özü hücuma keçə bilər. Böyük Britaniyanın baş naziri Boris Johnson isə Amerikalı həmkarlarının iddialarına şərik olub. Sky kanalına müsahibəsində baş nazir Kreml rəhbərini mülki davranış qaydalarının bütün normalarını pozmağa hazırlaşmaqda ittiham edib. Rusiya Ukraynada rəqibləri və ya Amerikalıların kimyəvi silahlar saxladığını deyir. Bəs onlar özü kimyəvi silahlarını nə vaxt yerləşdirəcəklər? Qorxuram, bu hərəkətlərinə bəraət qazandırmaq üçün bahanələr var. Necə ki, Suriyada bunun şahidi olduq. Biz Ukrayna xalqını dəstəkləmək üçün əlimizdən gələn edəcəyik. Böyük Britaniyanın Xarici İşlər Naziri Liz Truss qərbi narahatlığı kənara qoymağa və Rusiya Prezidenti Vladimir Putinə qarşı təzyiqləri artırmağa çağırıb. Atlantik Şurası Beyin Mərkəzindəki çıxışında nazir Rusiya lideri ilə qarşılaşmaq üçün global fəaliyyətin vacibliyini vurğulayıb. Ukrayna böhranı ilə 11 sentyabr Ümumdünya Ticarət Mərkəzinə edilən terror hücumu arasında müqayisə aparan Truss bildirib ki, bu gün baş verənlərə necə cavab verəcəkləri yeni dövrün nümunəsini müəyyən edəcək. Russia built its capabilities in plain sight. Ayağa qalxmalı və söz verməliyik ki, bir daha belə təcavüzün nəzarətsiz qalmağına icazə verməyəcəyik. Bu, indi hərəkətə keçmək və sərt olmaq deməkdir. Çünki biz bunu eləməsək, nəticəsi daha ağır olacaq. İctimaiyyət vəziyyətin çətinliyini başa düşür. Avropada demokratiyaya qarşı bu barbar və qanunsuz hücumun səbəb olduğu əzabları görürlər. Biz Böyük Britaniya olaraq Ukraynanı tank əleyhinə silahlarla təchiz eləmişik. İndi isə hava hücumundan müdafiə silahları ilə təmin edirik. Məncə bu Rusiyanın hava təhdidləri ilə mübarizə aparmaq üçün ən effektli yoldur. Biz Kiyevə onların haqlı özünü müdafiəsində yardım eləyirik. Sanksiya yetərli olmadı. Daha çox iş görülməlidir. Kosovaya 2 günlük səfər edən Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Rusiyanın Ukraynaya hücumunun Qərbi Balkanlar üçün də təhlükə yaratdığını bildirib. Rusiyanın Ukraynaya hücumu Qərbi Balkanlar regionunun strateji əhəmiyyəti baxımından həyəcan siqnalı doğurub. Biz sərt sanksiyalarla Rusiya prezidentini daha da təcrid etmək üçün hər şeyi edə bilərik. Mən bunu açıq şəkildə qeyd etmək istərdim, çünki bu olduqca mürəkkəb bir vəziyyətdir. Bu, hibrid müharibədir. Bu müharibə Ukraynada günahsız insanların üzərinə bomba və raketlər yağdırmaqla aparılır. Bombalı hücumların qarşısını dərhal almaq və humanitar dəhlizləri işə salmaq üçün hər şeyi etməliyik. Regionda vəziyyət gərgin olaraq qalsa da, Qazprom şirkəti Ukrayna vasitəsilə Rusiya qazının Avropaya tranzitini reallaşdırmağa davam edir. Bu barədə şirkətin sözçüsü məlumat verib. Qeyd edilib ki, bugündən etibarən gündəlik ötürülən qazın həcmi 109,5 milyon kubmetrə çatdırılacaq.